Azərbaycan şairinin bir əlində qələm, bir əlində qılınc olub hər daim. Qılıncı və qələmi bizə öyrədən ən dahi şəxsiyyət Şah İsmail Xətaidir. O bizə həm qılınc vurmağı öyrətdi, həm də yazmağı, həm də tarixi necə yazmağı bizə göstərdi. Bugün Şah Xətaiyə Azərbaycan bayrağının üç bucağından yanaşacağıq. Türklük bucağında hüquqşünas Ələmdar Məmmədov, müasirlik və tarix bucağında Tarix Elmlər Doktoru Profesor Anar İskəndərli. Hoş gəlmişsiniz. Anar müəllim, Şah Xətai bu günümüz üçün nəyi ifadə edir? Bir neçə ay əvvəl bir tarixi xatırlayaq. 44 günlük müharibə, bu müharibədə xalq olaraq, dövlət olaraq öz torpaqlarımıza sahib olduq. Azərbaycan xalqı üçün bundan böyük xoşbəxti ola bilər? Yox. Şah İsmail Xətai, Şah Xətai yox, Şah İsmail Xətai. Azərbaycan tarixində kimdir? Belə təsəvvür edin. Siz Bakı Dövlət Universitetində Azərbaycan tarixindən dərs deyirsiniz. Səbirsizliklə gözlədiyiniz bir mövzu var. Azərbaycan Səfəvi Dövləti. Və siz auditoriyaya girirsiniz, xəritə asılıb oradan. Fərq eləməz, sağ əlinizi ya da sol əlinizi qaldırırsınız ki, Amu Dərya, Sır Dərya, Fərat Dəcda və ən nəhayət Gürcüstan bu boyda bir imperiyanı yaradan Şah İsmail Xətai olub. Azərbaycan tarixində öz dövrü üçün bir zirvədir. Həm də biz zirvəni necə müəyyən edirik? Şah İsmailə qədər Qaraqoyunlu və Ağqoyunlu dövlətlərinə bağlı xarici müəlliflərin də müəyyən fikirləri, düşüncələri var. Amma siz onu bilin ki, Şah İsmail təkcə Azərbaycan tarixində yox, Türk-Müsəlman tarixində yox, Şərq tarixində yox, dünya tarixində öz yeri olan bir dövlət adamı və eyni zamanda sərkərdədir. Hətta Karl Marx da yazırdı ki, 14 illik hakimiyyəti dövründə 14 əyaləti və ölkəni zəbt etmişdir. Burada bizim üçün o zəbt etmə söhbət yoxdur. Söhbət ondan gedir, görün o dövrdə nə qədər məşhur bir şəxsiyyət olub ki, hətta belə deyə də, Komunist Partiyasının sonraki dövr liderləri belə Şah İsmail Xətaiyə münasibət bildiriblər. Anar müəllim, Petruşevski Səfəvilərin tarixini 4 istiqamətə ayırır. Bu bölgə ilə nə qədər razısınız? Əslində, Sovet dönəminin Səfəvi dövləti ilə bağlı dəhşətli bir dekreti var idi. Bu nədən ibarət idi? Bugün də biz onun əzabını çəkirik. Şah Abbas'a qədərki olan tarix bizim, Şah Abbas'dan sonraki tarix İranın. Bu necə ola bilər ki? Sülalə eyni sülalə. Hökumdarlar eyni ailənin hökumdarları. Bu necə ola bilər? Yəni, əslində, Sovet dövləti ilə İran dövləti arasında belə də münasibətləri tənzimləmək üçün bu fikir ortalığa atıldı və 70 illik Sovet dönəminin 50-60 illində də bu fikir getdi tarixə. Amma... Yəni, Səfəvilərin Ərdəbil dövrü, Təbriz dövrü bu bölgünə razılaşmırsınız. Yox, bu dövr necə? Təbii ki, bu bölgə bilirsən necə bölgüdür? Xidmətlərə görə bölgü. Doğulub, təbii ki, Ərdəbildə doğulub. Amma Şahar deyilən olub, Təbriz deyilən olub. Yəni, bu bölgünü mən qəbul edirəm. Mənim dediyim isə başqa bölgüdür. Yəni, o nədir ki? Yəni, dövləti iki yerə böldülər. Bu gündə siz, məsələn, çox nadir hallarda rast gəlirsiniz ki, deyir ki, Azərbaycan Səfəvi dövləti. Biri tutar ki, İranla bağlayır, biri tutar ki, harada bir, belə ki, orada yaşayan xalqlarla bağlayır. Amma bir mənalı olaraq Səfəvi dövləti Azərbaycan dövlətidir. Əgər Səfəvi dövlətinin başçısı Azərbaycan dövlətini yaratmasaydı, onda niyə Azərbaycan dillə bağlı dekret verirdi? Və bütün yazıları, yəni belə deyə, dəhnaməsi bir şairi kimi, niyə Azərbaycan dilində olurdu? Və eyni zamanda saraydakı olan xadimlər, ordu başçıları və ərazi baxımından. Təbii ki, bugün yalnız Azərbaycan Səfəvi dövlətinə böhtan atmaq olar. Necə ki, Şah İsmailə böhtan atırlar, yəni soy kökü ilə bağlı, etnogenizlə bağlı. Əlbəttə ki, Səfəvi dövlətində bu böhtanlar atılır. Nə üçün atılır? Tarixdə belədir. Heç bir zaman zəif dövlətlə bağlı heç kim heç də yazmır.
Hamı şöhret istəyir. Şöhreti ne zaman kazanırsan, böyük dövlətdən, nəhəng dövlətdən yazanda. Səfəvi dövləti də dövrün nəhəng dövləti olub. İstir bu gün biz Özbəkistana geçsək, nəhəng bir Səfəvi dövləti var. Nə üçün var? Şeybani xanın axırına çıxan Səfəvi olub. Biz Moğollara, Babrustana geçsək, yəni Babur şahın qurduğu dövlət desək, nə qədər desən Şah İsmaillə bağlı fikirlər var. Və ya ən nəhayət biz Ön Asiyaya, Kiçik Asiyaya, yəni bu dövlət qurulanda, ondan sonra Gürcistana qədər və ya hətta ki Azərbaycanın ayrı-ayrı bölgələrini vahid bir dövlətdə birləşdirməyə bağlı nə qədər xoş fikir eşitmək istəsək, Səfəvilərlə bağlı işdir. Amma yenə deyirəm ki, Səfəvi dövləti Azərbaycanın tarixində bir zirvədir, o zirvə ilə hamı önür. Bir tarixçi olaraq bir daha qeyd etmək istəyirəm ki, kifayət qədər Səfəvi zaman keçdikcə Səfəvi dövlətinə münasibət olub. Böhtanlar da atılıb, həqiqətlər də deyilib, Azərbaycan tarixçiləri bu işlərə qoşulub, Sovet tarixçiləri də qoşulub, Sovet tarixçiləri ayırıram, dünya tarixçiləri də olub, Osmanlı tarixçiləri də olub, İran tarixçiləri də olub, Avropa tarixçiləri də olub. Ancaq hamısının üst-üstə gəlsən, nəticə nədən ibarətdir? Şah İsmailin qurmuş olduğu 1501-ci ildə qurmuş olduğu dövlət Azərbaycan Səfəvi dövlətidir. Bu dövlət, yəni əfşarlara qədər hakimiyyət olur. 1501-ci ildə artıq başladı Səfəvilər hakimiyyət kimi güclənməyə. 1501-ə qədər ki, hakimiyyət onda mübarizə idi. Mübarizə idi. Sadə bir misal deyim. Biz 30 il idi Dağlıq Qarabağın Azərbaycana qaytarılma bağlı mübarizəni aparırdıq. Ancaq Allah Taala o xoşbət bizə nə vaxt qismət elədi? 2020-ci ilin sentyabrında Səfəvi dövləti birdən yaranmayıb. Biz Şeyh Heydərlə, Şeyh Cüneydlə bağlı danışırıq. Bu yürüşlər, həlak olmalar, ondan sonra öz doğma, yəni dayısı belə deyək, dayıları. Onlardan danışacağıq. Şeyh Heydərdən, Şeyh Cüneyddən onların intiqamını da aldı Şah Xətai. İntiqam belə deyək də, İntiqam hissi təbii hissidir, yəni insani hissidir. Yəni, hakimiyyət dünyada ən şirin şey, bu bir fikirdə deyim, dünyada ən şirin şey hakimiyyətdir. Bir daha deyirəm, dünyada ən şirin şey hakimiyyətdir. Hakimiyyətdən şirin olmadığına görə, dünya tarixində, sizin bu istiatoriyada 50 dənə misal gətirə bilərik ki, oğul 1. Aleksandr boynundakı olan şarfı verdi, Pavel'in boynuna saldı, sıxandan sonra deyilir ki, sən gəl sıx. Nədir, nədir? 1801-ci hakimiyyət o çıxmalıdır. Tarix üçün önəmli deyil bu detallar. Hakimiyyət üçün önəmli deyil. Bu, tarixin ədəbiyyat tərəfindədir. Belə deyək ki, istənilən bir söhbəti manipulyasiyaya çəkib, oradan maraqlı bir hekayəçilik yaratmaq. Şah Xətai bütün tərəfləri ilə dünya hökumdarları sırasında dayanan bir şəxsiyyətdir. Amma nədənsə Azərbaycanı Səfəvilərdən ayırmaq istəyirlər illərdir. Azərbaycan tarixində ikinci belə şəxsiyyət yoxdur ki, bu qədər dartışılsın. Xətai. Nədir ona atılan böhtanların kökündə dayanan səbəblər? Yəni, buna istəyirəm bir hüquqi tərif verəsiniz, Əlamdar. Professor doğru buyurdu ki, kiçik dövlət və kiçik dövlət başçıları haqqında heç danışılmır. Adətən böyük, nəhəng şəxsiyyətlər haqqında danışılır. Əvvəla, Şah İsmail Xətai təkcə Azərbaycanın, Şərqin, Müsəlman dünyasının yox, bütün dünyada unikal, mən deyərdim, analoqu olmayan bir şəxsiyyətdir. Niyə? Həqiqət müqayisədə aşkar olunur. Dövlət quran şəxsiyyətlər olub. Minlərlə dövlət qurulub. Şah İsmail də onun biridir. Amma o dövlətlərin heç 10%-i imperiya olmayıb. Şah İsmail həm dövlət qurdu, həm də o dövləti, o bayaq professor dedi, Karl Marx'ın təbiri icən desək, 14 ildə 14 ölkə fəth etmişdi. O əsl fatih idi. İkinci bir tərəfdən, deyək ki, dövlət qurub, dərhal onu imperiya vəziyyətinə salmaq, kimlərdir tarixdə? Əl barmağı ilə saymaq olar. Çingiz xan, Əmir Teymur, o cümlədən Şah İsmail. Hətta Böyük İskəndər hazır qurulmuş dövlətin üstündə gəldi. 20 yaşında İskəndər çox nəhəngdi. Eramızdan əvvəl, 300 il əvvəl hazır qurulmuş dövlətin üstündə. Amma bu şəxsiyyətlər
dövlət qurub imperiya çevirdiler. Şah İsmail'in onlardan fərqindədir ki, Əmir Teymur'un 37-38 yaşı var idi, əmir elan olunanda. Çingiz Xan'ın 50'ye yakın yaşı var idi. Şah İsmail 15 yaşında. 15 yaşında dövlət qurub onu imperiya halına saldı. Digər məsələ, mən Şah İsmail'in şəxsiyyəti baxımından deyim ki, orta əsrlərdə, əlbəttə o da mütləq monarx idi, belə desək, hüquqi dildə. Yazıb yaradanlar çox olub, divanı çox olub. Amma bircə nəfər göstərə bilməzsiniz ki, Şah İsmail qədər orta əsr klassiki olsun. Yəni Şah İsmail təkcə dövlət qurmayıb, imperiya qurmayıb, bir sərkərdə olmasaydı belə, Azərbaycan tarixində, dünya tarixində qalası bir simiydi. Sual olunur ki, nə üçün Şah İsmail qısa müddətdə belə bir nəhəng, müəllim bəyə sadaladı, belə deyək də, bugünkü Türkmenistan bütöv, Özbəkistanın böyük hissəsi, Əfqanistan, İran, Dağıstan, İraq, Aman, Qətər, 14 ölkə 4 milyon kvadrat kilometre qədər bir ərazi. İki paytaxt olub. Deməli, qışda Bağdat, yayda Təbriz. İki paytaxt olub. Nə üçün insanlar axın-axın buna gəlirdi? Üç səbəbi var idi. Birinci səbəb, Şah İsmail'in mənsub olduğu təriqətdən 8 əsr ərzində bunu istəsək də, istəməsək də, bəziləri belə yönəldərlər ki, ay bu dini söhbətdir. 8 əsr, 4 Rəşidi xəlifədən sonra həmişə söylüyüb, döyülüb Peyğəmbər evlatları. O evlatların, o təriqətin üstündə gəlmişdi. Birinci səbəb o idi. İkinci səbəb, 73 əmirlik var idi. İnzibatı ərazi bölgüsü 73. Onun 72-si Azərbaycanlı idi. Türkçülük. Ona görə də Şərqi Anadolu türkləri hamısı axın edirlərdi. Mən burada ayırmıram. Şah İsmail'i belə götürsək, əslində hifz eləyən, bu bir yaşı olmamış atasını öldürürlər. 6 yaşı olanda, 7 yaşın içində böyük qardaşı Sultan Əli atasının yerinə mürşid idi. Onu öldürürlər. 5 il bunu gizlədirlər. Özdə belə deyək də bugünkü bizim cənub bölgəmizdə gizlədiblər. Cənub bölgəmizdə gizlədiblər. Əlidir gərək ki, adı. Cənub bölgəmizdə gizlədiblər. Astarada gizlədiblər. Üçüncü səbəb nədir? Biz tarixdə adətən tarixi hadisələrdə müəllim də qeyd elədi. Deyir, filan vaxtı filan döyüş oldu, filan yeri tutdu, nə qayırdı. Sonucda nə oldu? Dövlət qurdu. Dövlət nə ilə görünür? Siyasi rejimlə. Siyasi rejim nə deməkdir? Dövlət öz funksiyalarının hansı forma və metodlarla həyata keçirir. Şah İsmail orta əsrlər, bunu sənədlərə əsaslanıb deyirəm, orta əsrlərdə belə demək mümkünsə, ən humanist bir dövlət qurdu. Qurula biləcəyi qədər ən humanist bir dövlət. Şah İsmail orta əsrlər, bunu sənədlərə əsaslanıb deyirəm, orta əsrlərdə belə demək mümkünsə, ən humanist bir dövlət qurdu. Qurula biləcəyi qədər ən humanist bir dövlət. Buna daxildir, deyək ki, qadağaların sayının az olması, dini dözümlülük, milli dözümlülük, başqa millətlərə hörmət, deyək ki, cəzaların, cəza icrasının cəmisi bir növ olması, Şah İsmail'in dövründə ağır cinayətlərə görə bircə cəza olub. O da asma bədən əzasına. Başqa cəza növ olmayıb. Əlhamdar müəllim, gəlin bir sual ətrafından biraz gəzişək. Şah İsmail'a olan ittihamların biri də bu idi ki, həmin o təriqəti dövlət qurmaqdan ötürü istifadə elədi. Bir növ. Yəni, əgər real izim olaraq Şah İsmail'a qiymət verirsə, gəlin bundan da danışaq. Cəza verin. Belə idi yoxsa belə deyildi? Bir deyil. Şah İsmail xətayı, şiyyətçiliyi dövlət qurmaqdan ötürü istifadə elədi yoxsa yox? Bir deyil. Bir cədənə mənə misal götür. Hətta Çingiz Xan, çünki onlar Allahı tanımırdı, əbədi göy qurşağına inanırlardı. Bir cədənə orta əsrlərdə yaranmış
ümumiyyətlə ideologiyası olmayan, yaranmış bircə dənə dövlət göstərir. Yoxdur elə bir şey. Sadəcə yoxdur. İdeologiya sözümün əvvəlində deyir. Üzərindən gəlirsə. Bəs Şah İsmayıl gizlədmir ki, deyir Mürtəza Əli Zaxtlıyam, qazilər deyim şah mənəm. Əlbəttə. Bəs nəyə görə dedim? 661-ci ildən sonra şiə olub, hökümdar olmaq bəcər ayıb bir şeydir. Yox, elə deyil əlbəttə. Qaliblər mühakimə olunmur. Yəni sonuçda Azərbaycan dövlətinin səfəvilər varisli qurmaq idisə, yəni bu mühakimə eləmirik. Məqsədinə çatmış. Sadəcə sual olaraq deyirəm, nə dərəcədə? Sual çox maraqlı sualdır. Hürmətli Əndər müəllim məsələyə münasibət bildirdi. Ancaq məsələnin bir tərəfində mən sizdən bölüşüm. Bugün bizim ideologiyamız necə adlanır? Azərbaycançılıq. Bəli. 44 günlük müharibə də göstərdi ki, bir dəmir yumruq kimi Azərbaycanın 10 milyon əhalisi birləşə bildi. Bəli. Və istədiyinə çatdı. İndi gedəcək Səfəvi dövrünə. Səfəvi dövləti yaranır. Xaricdən yazılan böhtanları kənara qoyuram. Dövlət yaranana qədər, yəni Səfəvi dövləti yaranana qədər Ərdəbildəki olan idarəçilik hansı idarəçilik idi? Hansı ideologiyaya əsaslanırdı? Hansı məzhəbə əsaslanırdı şiəliyə? Bunu heç kim inkar edə bilməz. Və dövlət də yaranır. Bəs bütün bunların fövqündə Sasani İrançılığın inkişafı da var. Yox, hələ mən qutarmamışam. Bu birazdan dünənki olan Ərdəbil idarəçiliyi 1501-ci ildə dövlətə çevrilir. Onda bu dövlətin ideologiyası səncə hansı ideologiya olmalıdır? Şiəli olmalıydı. Və amma bugün oponentlərə gözəl bir mövzu verilib də, o tərəfdən sünni dövləti var idisə, niyə burada şiə dövləti yarandı? Niyə yaranmayaydı? Nə üçün yaranmayaydı? Hətta 1-ci Piotr öz vəsiyyətində nə deyirdi? Deyirdi ki, xoşbəxt Rusiyanı istəyiriksə, Bosford, Dardanet və Konstantinopla sahib olmaq istəyiriksə, biz nə eləməliyik? Şiə dövləti ilə sünni dövlətin üzə qoyub, zəiflətmək, sonra isti dənizə çıxmaq. Axı, bugün, mən də həmin o sizə yox aparentlə deyirəm, bugün Azərbaycan əhalisinin 60-70% şiədir. İndi o insanlar ittiham olunmalıdır. Yox, əlbəttə, elə bir şey. Yox, yəni bu bir mənalı belədir. Səfəvi dövlətinin yaraşısı məhzəb baxımından şeydir. Və 7-ci imamdan gəlmələrin də şərəflə deyirdilər. Bizim İslami dəyərlərimizdə hər iki məhzəbin əvvəlsiz xidməti var. Bunu kim inkar elə bilər? Ancaq biz nə zaman ki ikisini üzə qoyuruq, o bizim günahımızdır. O kimisə səhvidir. Ya bilərəkdən, ya bilmərəkdən. Ancaq İslam dini ilə bağlı, İslami dəyərlərdən biz danışanda lap olsun, lap olsun. Hörmətli Əlamdar müəllim dedi. İstanbulun alınmasında, yəni bilirsiniz ki, yəni ikinci, yəni Mehmetin müəllimi Şəmsəddin, yəni bizim Azərbaycanlı idi. O, yəni o şəhər alınanda və 1922-ci ildə elə Osmanlı dövlətində və Şeyxülislamlıq nə üçün idi? Bir tərəfdən müftülü, bir tərəfdən Şeyxülislamlıq. Yenə deyirəm, dinin nəyə qadir olduğunu biz bilsək, belə yanlışla yol verənmərik. Və ya bugün 44 günlük müharibədə siz gördünüz, minlərlə kadra siz də baxırsınız. Əskər nə deyir? Göydə Allah yerdə. Yəni, mən, yəni, nə qılıncla bağlı, yəni, mən kimin dəstəkləyəm, neyiniyim? Nəticə nə oldu? Nəticədə, yəni, o qalib gəldi də. Biz bunları inkar edə bilmərik. Sovet dönəmində belə idi ki, nə deyirsən, ancaq deyirlər ki, kommunist barışıq ideologiyası. 70 il yaşaya bildim, yox. Amma dini dəyərlərimizdən biz heç bir zaman imtira edə bilmərik. Bir məziyyətində deyim, Səfəvi dövlətin başqa dövlətlərdən məziyyəti. İmperiyada qeyri-müsəlman nə qədər xalqlar yaşayırdı. Heç birinə zülm olunmuyor. Heç kimin vergisi müsəlmanın verdiyi vergidən çox olunmuyor. Əksinə. Əksinə. Yəni, bu mənada Səfəvi dövləti haqqında deyəndə belə deyirlər. Yəqin ki, şair idi, ürək yumuşaq idi. Ona görə bunu edir. Qoy belə desinlər. Bu da bizim xeyrimizədir. Əslində, Səfəvi dövlətin xeyrinədir. Və Səfəvi dövləti mövcud olan, o yaradan Şah İsmayılın dövründə
qəddarlıq diləmiş olmayıb. Özü nə deyirdi? Döyüş meydanı başqa şeydir. Yəni o döyüş meydanında nəyə qadir olduğunu göstərdi. Təbii ki, həm onunla bağlı tarixi həqiqətlər var, hətta əfsanələr var, rəvayətlər var. Nə üçün o buna qadir idi? Amma bir daha deyirəm ki, orta əsrlərdə mövcud olan dövlətlərin hər biri öz dini ilə bağlı idi. Yəni elə Şah İsmail Xətainin özü həm dini rəhbər idi, həm də dünyəvi rəhbər idi. Və belə də olmalıdır. Osmanlı sultanı həm xəlifə idi, həm də dövlət başçısı idi. Başqa cür ola da bilməzdi. Şah İsmailin ədaləti də fövqəladə bir ədalət olub. Onun o döyüşlərdə gətirdiyi o prinsiplər, əxlaq dünyada dönənlərdə qəbul olundu ki, məsələn, filan-filan vəhşilik eləmək olmaz. Biz də qoymaq. Əlimdar müəllim bunu qeyd elə qoy deyim. Dörd xəlifə ilə bağlı, Rəşidi xəlifəsi ilə bağlı danışanda, hətta orta məktəb kitablarında da var ki, vergi siyasəti ilə bağlı Həzrəti Əleyhissalamın ədaləti. Bəli. Bəli. Şah İsmail Xətai də belə deyək də, mən belə deyirəm, ulu babasından gələn o ədaləti hər yerdə bayraq elirdi. Bu mütərəqqi bir haldır. Bu mütərəqqi bir haldır. Və Şah İsmail ilə haqqında danışanda da bəli, biz onun ədalətindən misal gətiririk ki, ədalətli adam idi. Ədalətli adamın qurduğu dövlət də bəli, dünyada tanınır. Heç kim göstərə bilməz ki, Azərbaycanda sünni şiə təriqət var, amma müharibəsi olub, davası olub, heç bir vaxt olmayıb. Mədəni Avropada faktiki o münaqişə 102 il davam elədi, 30 illik müharibə deyirlər. Hətta bəzi tarixçilər dini müharibədən gedir. Bütün Avropa ölkələri qarışdı o müharibəyə. Bəzi tarixçilər o müharibənin 1618-1648-ci illərdə 30 illik müharibəni Birinci Dünya müharibəsi hesab etməyə təklif edirlər. Bizdə olmayıb. Rusiya imperiyası dağılanda, hələ Sovetlər gəlməmiş, digər millətlərə, xüsusilə Yahudi millətlərinə qarşı Ukraynada, Rusiyada, Polşada müəyyən belə də baskılar oldu. Bəlkə də yeganə ölkədir ki, bizim Azərbaycanda belə hal olmayıb. Əksinə, bizlə bir yerdə Yahudilər də ermənilərin belə deyək də baskısına məruz qalıblar. Qaldı buna atılan böhtanlarda bir Ərdəbilli deyir ki, Şah İsmail Şeybani xanı öldürdü, sonra kəlləsindən piyala düzəldib şərab içdi. Bunun deməyi məlumdur ki, bu nəyə görə deyir, bu ayrı şeydir. Məsələ ondadır, bunu bizimkilərin təkrar eləməyi gülüncdir. Əvvəla bu təriqət üstündə gəlib, dini liderdir, meyd üzərində hər hansı bir zorakılıq, hərəkət özü şəriətlə qadağan olunur. Şərab içməyi mənə heç demirəm. Şərab içən dini liderin ardıcan gedərlərdimi? Heç bir vaxtı. Əsr həqiqət odur ki, Şeybani xal öldürüldükdən sonra onun ailəsin, Şeybani xanın çoxlu arvadları və yənizləri və s. yüzdən yuxarı var idi. Şah kəcavəsi ilə vətəninə göndərdi. Mənim üçün təəccüb gələn məsələ təkcə Şah İsmail haqqında yox, digər tarixi şəxsiyyətlərimiz haqqında da. Elə bil ki, mən bilmirəm, kimsə bilərəkdən tarixi şəxsiyyətlərimiz haqqında, istər Şah İsmail olsun, istər Babək olsun, istər Nadir Şah olsun, kim ki bilərəkdən qara böhtən yaxır, o adamlar milli satqınlardır. Ayrı ad vermək olmaz. Anar müəllim, çıxışlarınızın birində demişdiniz ki, tarix təfəkkürü, bir var ədəbiyyat təfəkkürü, bizdə tarixi təfəkkür zəifdir deyə biz tez unuduruq faciələrimizi. Amma ədəbiyyatı və tarixi Şah İsmail Xətai özünə necə birləşdirib? Bu kontekstdə Xətai necə görünür? Yəni, onun ədalətində ilahi şairlik var idi, ədəbiyyat iştirak edirdi mi səfəvilərdə, yoxsa ancaq tarixi təfəkkür idi? Yox, bu məsələdə mən sizlə razıyam. Siz mənlə yox, mən sizlə razıyam. Bir daha deyirəm, Şah İsmail Xətai Azərbaycan tarixində şərəfdir. Və doğrudan da o, elə bir dövlət yaratdı ki, bugün o dövlətlə bağlı yüzlərlə böhtan ola bilər. Ağzına o böhtandır. Amma o, bu xalq üçün dövləti yaratdı
biz dünyanın harasına gelirik. İmperiyadan danışanda biz de məqamı gözləyirik. Baxır bizə də söz çatanda mən onda bəli bayaq dediyim kimi əlimi uzadıram deyirəm. Yaratdı və necə yaratdı? Mən ondan sonra bəli müstəqillik dövründə Özbəkistanda da olmuşam, Türkmenistanda da olmuşam. Şah İsmail Xətai olan münasibət düşmən münasibət deyil. Bir dövlət başçısı və ən nəhayət hamı bəli onun bəlkə də dəhnaməsini bizdən başqa olan xalqlar əzbər bildiyi məqamlar var. Və bu mənada bəli Şah İsmail'in böyülüyü orasında idi. Hamıdan fərqi ondan ibarət idi ki, o iki elmi, bir poeziyanı, bir də tarixi təfəkkürü birləşdirə bilmişdi. Əgər o tarixi təfəkkür sahibi olmasaydı, bir imperiyanı yarada bilməzdi. Amma imperiyanı da ədalətlə idarə etmək üçün, siz görün, Çaldıran döyüşünə gedəndə doğmalarını gizlətmədi, sənətkarları gizlətdi. Aynen. Bəlkə də sənət adamlarını gizlətdi ki, bu insanlar toxunulmazdı. Bu insanlar qoy müharibənin nəticəsinə asılı olmayaraq öz yaradıcılığını davam elətdirsinlər. Bu mənada Şah İsmail Xətai doğrudan da heç kimlə müqayisə ola bilməz. Azərbaycan tarixində ikinci bir adam olmayıb ki, sənətə, sənətkara, elmə, alimə, ədəbiyyata, şairə bu qədər önəm verirsin. Bir mənalı. Yəni tarix oxuyan adam sadəcə heyrətə gəlir. Mən qoy bir maraqlı cəhətdə deyim. Bu da tarixdəndir. Biz Səfəvi dövrünə gələndə, Səfəviyə qədər, da ki, Uzun Həsəndən danışanda, deyirik ki, Uzun Həsənə xidmətlərin deyirik öz yerində, amma eyni zamanda elm adamı kimdə, din adamı kimdə deyirik ki, müqəddəs Qur'an-ı Kerimi Azərbaycan dilinə tərcümələtdirdi. Amma qura biləcəkləri az idi. Amma Səfəvilər dövründə isə Təbriz başda olmaqla, siz bilirsiniz nə qədər mədrəsələr açılmışdı, nə qədər məşhur din adamları və dünyəvi elm adamları vardı. Bunların hamısı dövlət tərəfindən maliyyələşdirilirdi. Və bu insanlar üçün hər cür şərait yaradılmışdı. Və biraz da sonraya gedək. Şah Abbasın dövründə İskəndər bəy Münşi Tarixi Aləmarayı Abbasi əsəri yazdı. Bir gün o əsəri daşımaq mümkün deyil. Yəni bütün bu əsərləri oxuyanda Səfəvi dövləti nəyini görsən. Bəli, qoy Şah İsmail Xətai kimi, Səfəvi dövlət kimi dövlətləri biz təbliğ eləyək. Həm də bu iki gündən uzlaşır. Nə üçün uzlaşır? Bir daha deyirəm ki, bir neçə ay bundan əvvəl biz o qəhrəmanlığı gördük. Ali Baş Komandanın qəhrəmanlığını gördük, xalqın qəhrəmanlığını gördük, Azərbaycan əsgərinin şücaətini gördük. Eynən, əgər o tarix olmasaydı, bugünkü Azərbaycan əsgəri də keçmişinə dönəndə onu görməsəydi, bu uğur qazana bilməzdi. Bəli, keçmiş güclü olanda, uğurlu olanda sən də istəyirsən bir uğur qazanasan. Mən bir mənalı olaraq varislik prinsipini axtarıram, tapıram. Xalq olaraq, bir Azərbaycan xalqı olaraq heç bir zaman heç kimin torpağında gözümüz olmuyordu. İkinci, bizim torpağımızda kimsə işğal etmək istəyibsə, bəlkə də elib, bəlkə də bir tarixçi olar derim, amma onun ömrü uzun müddətli olmuyordu. Səfəvi dövləti də nəyin bir dövlət idi? Bu dövlət bizim üçün çox şey qoyub, çox şey öyrənməliyik, çox şey təbliğ eləməliyik. Amma eyni zamanda bugün müstəqil Azərbaycan dövləti də fəxr edir ki, onun tarixində Səfəvi dövləti olub və bugün də bu ənənə böyük uğurla davam edir. O bəli, o dövlət bəli şahlı sistem idi, amma 18-20-ci illərdə Müsəlman Şərqində ilk cümhuriyyəti qurduq və 91-ci ildə yenidən müstəqilliyimizi bərpa etdik və bugün də ərazicə kiçik ola bilərik, əhalicə az ola bilərik, ancaq güclü bir xalqı, böyük bir xalqı və dünyanın ən nüfuzlu təşkilatları hansısa bizim də adımız orada yazılır. Nə üçün? Çünki bizim üç rəngli bayrağımız bizim hər birimizə belə deyir. Mən müqəddəsəm, sənin də borcun məni qorumaqdır. Bizim də borcumuz onu qorumaqdır. Çaldıran döyüşü Azərbaycanı Türk dünyasından ayrı saldı, yoxsa yox? Xeyr. Əvvəla, kim kimə hücum eləyim məsələsidir. Çaldıran düzü çox tarixi əsərlərə mən baxmışam. Heç birində nəsə bu məsələyə fikir verilmir. Çaldıran düzü o vaxt meydan savaşı idi də, meydanda qarşı-qarşıya dururlardı. Kimin ərazisidir? 300 kilometr Səfəvi ərazisidir. 2 ay Şah İsmail qaçıb. Bax burada Şah İsmail Səfəvi tarixi diplomatik sənədlər toplusu. Bilmirəm, belə tutun ki, bu kitab görünsün.
Bu kitabda bütün sənətlər var, bütün yazışmalar var, hamısı. Orijinaldan yüksək ixtisaslı tərcüməçilərimiz tərcümə edib, 2014-də nəşr olunub. Burada bütün sənətlər var. Qətiyyən bu vuruş özdə təriqət savaşı döyürüdü, amma təriqətdən istifadə edirlərdi. Sultan Səlimin Şeyxülislamının fətvası var şiələr haqqında. Amma Şah İsmailin Şeyxülislamının fətvası yoxdur. Təriqət savaşı döyürüdü. Şah İsmail Xətai də bizimdir. Səfəvilərin məntiqi davamı, hüquqi, həm də xəlqi davamıdır indiki Azərbaycan. Osmanlı da bizimdir, Türkiyə də biz hamısına aidik. Səfəvilərə biz istinad nöqtəsi kimi baxaq. Şah İsmail Xətaiyə istinad eləyib bütün dünyanı fırlatmaq olar öz ətrafında. Bütün cavablar yanlışdır. Həqiqi olan suallardır. Çünki cavablar dəyişir. Suallarsa yox. Özünüz öz sualınızı seçin. Kimdir Şah İsmail Xətai bu günümüz üçün? Özünüzə yaxşı baxın. Elə bizə də.